Ölkəmizin beynəlxalq nüfuzu görün nə qədər yüksəldi. Bu gün beynəlxalq təşkilatlarda Azərbaycanın hörməti artır. Qoşulmama hərəkəti kimi dünyanın 2-ci beynəlxalq təşizatına 4 ilə yaxın biz rəhbərlik eləyirik və ümumi rəyə görə ləğətlə rəhbərlik eləyirik. Əgər belə olmasaydı bizim sədirlik müddətimiz 1 il daha Yekdil səslə 120 ölkənin yekdil səsi ilə uzadılmazdı. Bu gün Avropa üçün Azərbaycan çox önəmli ölkəyə çevrilib. Avropa İttifaqına üç ölkələrin 1/3-i ilə biz strateji tərəfdaşıq. 900 ölkə ilə strateji tərəfdaşıq. Yəni beynəlxalq mürgülərimiz çıfad qədər güclüdür. Biz binafak müstəvidə bütün bizə lazım olan sənədləri, qətnamələri qəbul elətdirə bilmişik və bu ikinci Qarabağ uğarbəsinin uğurla aparılması üçün də öz rolunu oynamışdır. Çünki biz həqiqəti sübut eləmişik. Biz yalnız həqiqəti sübut etməyə çalışırdıq və ona nail olduq ki, bu bizim torpağımızdır. Və durduğum torpaq Azərbaycan torpağıdır. Və biz beynəlxalq təşkilatlar çərçivəsində fəal işimizlə bax bu hüquqi və siyasi bazanı yarada bilmişik. İqtisadi inkişafa geldikdə Azərbaycan qədər sürətlə inkişaf edən son 20 ildə ikinci ölkə dünya miqyasında yoxdur. İqtisadiyyatımız 3 dəfədən çox artmışdır. Bizim Valyuta ehtiyatlarımız 65 milyard dollara çatır. Bizim xarici borcumuz 6 milyard dollardan bir qədər çoxdur. Təxminən 10 dəfə bizim valyuta ehtiyatlarımız xarici borcu üstəlidir. Xarici borc isə ümmi daxili məhsulumuzun cəmi 9-10 faiz təşkil edir. Bizə bəzən dərs verməyə Cənatan ölkələrdə, bəzi ölkələrdə bu 100%dir, bəlkə də çox. Yəni bu nəyi göstərir? Onu göstərir ki, biz heç kimdən asılı deyilik. Biz heç kimin işinə qarışmırıq, amma heç kimə imkan verməyəcəyik ki, öz burnunu bizim işimizə soxsun. İstər siyasi məsələlər olsun, istər Azərbaycan-Ermənistan məsələləri olsun, istər Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağ olsun. Heç kimə imkan verməmişik və ve verməyəcəyik. Və ve bunu təmin etmək üçün iradəmiz də yerindədir, gücümüz də yerindədir.